O kimdir? Deyəsən ərəbin tanınmış şəxsiyyətlərindəndir. Görəsən nə baş verir? Səhv eləmirəmsə İraqlılar məğlub oldu. Mədayini yuxuda görür. Hələ ölməyib ki, xəlifədir. Xəlifədir. Həsən ibn Əlidir. Deyəsən dünən Sabatda yaralanıb. Ərəblər xəlifə öldürməyə adət eləyiblər. Fəryad ya Muhamməda! Fəryad ya Muhamməda! Fəryad ya Muhamməda! Görəsən nə olub? Xəlifədir, yaralanıb. Axır ki xəvaric öz istədiyinə çatdı. Maviyə ovlandı, qaldı Əmraz. Sən nə deyirsən? Muaviyə Dəməşqin yaşıl cənnət bağında Allahlıq edir. Bu gördüyün yaralı isə Həsən ibn Əlidir. Ey behişt cavanlarının ağası, ayağınızın tozuna qurban olum. Eşitmişəm ki, köməksiz qalmısınız. Eşitmişəm ki, sərkərdələriniz Muaviyyənin qızıllarına əsir olub, sizə xəyanət ediblər. Üzləri qaralsın. Mən Səid ibn Məsud Səqəfiyəm sərvərim, Mədainin əmiri. Məni qulluğunuzda durmağa layiq bildiyiniz üçün minnətdaram. Qədəmlərinizi gözlərimin üstünə qoyun. Mədainin ağ sarayını öz müqəddəs vücudunuzun bərəkəti ilə münəvvər edin. İmam çoxlu qan itirib əmir. Güman edirəm ki, lənətə gəlmiş xəncərinə zəhər vurmuş ola. Təcrübəli təbibə ehtiyacımız var. Nə qədər ki fürsət var, bir çarə qılmaq lazımdır. Təbib də, yataq da hazırdır, sərdar. Gəlin. Ehtiyatlı ol. Ne inirsən namüsəlman? Ehtiyatlı ol Sərdar. Az qalmışdı ki nərənin qorxusundan əlim titrəsin. Təqsirimə görə bağışlayın mənə həkim. Özümdən asılı olmadı. İnanın, bir an mən sizi o lənətə gəlmişin yerində gördüm. Çox yorğun və xəyalpərəst olmusunuz Sərdar. Əlbəttə haqqınız var. Məsləhətdir ki istirahət edəsiz, biraz da təvəkkül. Allah nə istəsə o da olacaq. Bəli. Bəli.